Real TV Zəngilandan xəbər verir. Daha dəqiq Zəngilanın 2-ci Ağalı kəndindən. Bura gəlməkdə məqsədimiz xəbər verdiyimiz kimi aprelin 26-sında Prezident İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva məhz 2-ci Ağalıda Ağıllı kəndin layihəsini qoydular. Həmin bu park Ağıllı kənd layihəsinin ilk təməl qoyma yeridir və gördüyünüz kimi həmin bu parkda fəvvarə də var. Fəvvarənin artıq işlər üzərində işlər gedir və biz burada bir çox obyektlərlə, təməli qoyulan yeni obyektlərlə tanış olacağıq. İlərləyən saatlarda bu haqda sizə məlumat verəcəyik. Əsasən hazır ki dəqiqədə istərdim ki bu park haqqında məlumat verim sizə. Bu park ilk olaraq Zəfər Meydanı kimi adlandırılır. Parkın adı Zəfər Meydanı olacaq və burada Ağıllı kənddə nələr olacaq, nələr quraşdırılacaq bu parkda bütün maketləri, sxemləri hamısı hazırdır və istərdik ki, elə maket demişkən, bu gördüyünüz xüsusi evə bənzər maket, yəni yarım tikili ev, məhz ağıllı ev adlanır. İkinci Ağalı kəndində ağıllı evlər məhz bu cür olacaq, bu cür materiallardan hazırlanacaq və istərdik ki, həmin və bir az əvvəl söz açmışdım, bu parkda salınacaq, Zəfər Meydanında salınacaq fəvvarənin gələcək görünüşü bu cür olacaq. Elə bu da ağıllı evin qarşısında quraşdırılıb bu maket. Və ağıllı evdən söz düşmüşkən diqqətimizi çəkən bir məqam ağıllı ev məhz bu cür panellərlə təchiz olunub ki, bu da alternativ enerjidən istifadə üçündür və o günəş enerjisini enerjiyə çevirib evi enerjilə təmin edəcək. Və burada materiallardan da həmən ki, bu cür materiallardan istifadə olunacaq evin tikintisində və qapılar, bu cür qapılar və bu ağıllı evin, daha doğrusu smart evin kiçik bir modelidir. Yəni, bundan böyük olacaq da təbii ki evlər, amma bu kiçik bir modeldir və istərdik ki, burada bu cür su sistemləri, kanalizasiya sistemi, digər istifadə olunacaq materiallar hansı ki təqdim olunub yanğın söndürmək üçün bu cür, yanğın söndürənlər üçün daha doğrusu bu cür su təchizatı avadanlıqları və parkda bütün elə əvvəl göstərdiyimiz bu cür panellərdir ki bu panellər də evləri enerjilə təmin edəcək günəşdən aldığı təbii enerjilə kinetik enerjiyə çevirəcək belə reala baxın Realda qalın, biz sizə Zəngilandan, 1-ci, 2-ci, 3-cü Ağalı kəndindən, gələcəyin ağıllı kəndlərindən sizə xəbər verəcəyik. Real izləyin, realda qalın ki, dünyada baş verən ən son xəbərləri xəbərdar olasınız.